Efirdə Telegrafın 15:00-a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Ermənistana çörək də Azərbaycandan gələcək, benzin də. Türkiyədə Ermənistanla sərhədin açılması üçün hazırlıq başladı. Azal rəsmisi, təyyarə qəzası ilə bağlı təhqiqatlar illərlə davam edə bilər. Xəzər dənizində güclü zəlzələ oldu. 200 manatlıq sosial yardım kimlərə və necə ödəniləcək? Azərbaycandan Ermənistana cəmi 1,5 milyon dollarlıq benzinin idxal olunması ölkəmizdə bəzi insanlarda təəccüb və etiraz yaradıb. Deyirlər ki, güya düşmən ölkənin büdcəsini doldururuq, düşmən ordunu gücləndiririk və s. Telegraf xəbər verir ki, bunu Ermənistan parlamentinin İqtisadi Məsələlər üzrə Komitəsinin sədr müavini Babken Tunyan bildirib. Deputat etirazlara baxmayaraq Ermənistanın Azərbaycan və Türkiyə ilə ticari-iqtisadi əlaqələri davam etdirəcəyini söyləyib. Stat. Maraqlıdır, bu insanlar aydan eniblər, bilmirlər ki, onların güya düşmən dedikləri başqa bir ölkədən, Türkiyədən son 30 il ərzində Ermənistana idxal olunmuş məhsulların həcmi yüzlərlə dəfə çox olub. Son 20 ildə 2006-cı ildən bu ilin oktyabrına qədər Türkiyədən Ermənistana ümumilikdə 4,3 milyard dollardan çox məhsul idxal edilib. Geyim aksesuarları, avadanlıqlar, ehtiyat hissələri, tikinti materialları. Çox maraqlıdır ki, Türk bayrağı yandıran, hökumətdə təmsil olunmuş, vətənpərvərliyə çağırış edən keçmiş məmurlar və onların yaxın çevrəsi bunlardan xəbərsiz idimi? Yoxsa Türkiyəni dost ölkə hesab edirdilər? Deyirlər ki, güya Azərbaycan benzini almayacaqlar. Azərbaycan ərazisindən keçən buğdadan hazırlanmış çörək yeməyəcəklər. Nə alıb almamaq sizin haqqınızdır. Amma bundan əvvəl özünüz və yaxınlarınızın geyimini yoxlayın. Bəlkə türk istehsalıdır və ya türk parçasından tikilib. Təsadüfən tezislərinizlə ziddiyyət yaratmasın. Ermənistan qonşu ölkələrlə münasibətlərin normallaşdırılması prosesini davam və iqtisadi əlaqələri inkişaf etdirəcək. Statın sonu. Türkiyə ilə Ermənistan arasında davam edən normallaşma prosesi çərçivəsində sərhəd keçid məntəqələrinin açılması istiqamətində işlər sürətlənib. Bu kontekstdə iki ölkə arasında mühüm keçid nöqtələrindən biri olan Alican sərhəd keçid məntəqəsində texniki araşdırma və hazırlıq tədbirləri başlanıb. Bu barədə Erməni Haber məlumat yayıb. Mənbə bildirib ki, Azərbaycanla Ermənistan arasında 44 günlük müharibədən sonra sülh sazişinin paraflanması Ankara və İrəvan arasında normallaşma prosesinə də töhfə verib. Stat. Bu prosesin praktik adımlarından biri kimi Azərbaycanın ötən həftə Ermənistana yanacaq tədarükü həyata keçirilməsi ilk ticarət təşəbbüsü olub. Türkiyə ilə Ermənistan arasında diplomatik təmasların irəliləməsi fonunda Alican keçid məntəqəsində aparılan işlərin məqsədi ilkin mərhələdə keçidi Marqara körpüsü vasitəsilə yük daşımaları üçün açmaq, sonraki mərhələdə isə sərnişin daşımalarına imkan yaratmaqdır. Layihə çərçivəsində Alican üçün əlavə yolun tikintisi nəzərdə tutulur. Yolun Qarakoyunlu rayonu qovşağı və Zəngəzur dəhlizinə birləşdirilməsi planlaşdırılır ki, bu da Iğdır istiqamətində əlaqələrin yaxşılaşdırılması və regional ticarət və logistika imkanlarının artırılmasına şərait yaradacaq. Iğdır valisi Ərcan Turan, Miqrasiya xidmətinin rəhbəri Hüseyn Kökrə, Müdafiə Nazirliyinin Logistika Baş İdarəsinin müvəqqəti rəhbəri general-mayor Ahmet Hamdi Ataç və bir sıra dövlət qurumlarının nümayəndələri bu məqsədlə Alican keçid məntəqəsinə baxış həyata keçirib. Sərhəd zonasında texniki infrastrukturun təkmilləşdirilməsi, mövcud standartların yüksəldilməsi və logistik potensialın gücləndirilməsi məsələləri müzakirə olunub. Statın sonu. Təyyarə qəzası ilə bağlı təhqiqatlar illərlə davam edə bilər. Bunu Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti vitse-prezidenti İlham Əmirov jurnalistlərə açıqlamasında bildirib. Stat. Qazaxıstan Dövlət Komissiyasının tam hesabatına gəlincə, adətən beynəlxalq qurumlar dünyanın istənilən nöqtəsində baş vermiş qəzalarla əlaqədar tənzimləyici sənədlərdə qeyd edirlər ki, hadisə baş verdikdən sonra bir il ərzində təhqiqatın başa çatması tövsiyə olunur. Stat. Şərt qoyulmur, tövsiyə olunur. Çünki bunun nəticələri olduqca vacib bir əhəmiyyət daşıyır. Bunu sonradan bütün dünya aviasiya qurumlarına yayırlar ki, belə hadisələr bir də gələcəkdə baş verməsin. Məhdudiyyət yoxdur. Qəza hadisələri, əgər buna ehtiyac varsa, təhqiqatlar illərlə davam edə bilər. Məsələn, hansısa bir təhqiqat gedirsə, təyyarənin hansısa bir hissəsini, cihazını, aqreqatını təhlil etmək üçün müəyyən institutlarda ona açılış edib baxırlar.
Bu çox zaman apara bilər, amma adətən tövsiyə olunur ki, bir ilə başa çatsın. Məhdudiyyət qoymurlar. Nəyə görə? Çünki yaranmış təhqiqat komissiyası o vaxt məhdudiyyətinin təsirindən hansısa bir qeyri-obyektivliyə yol verə bilər. Buna görə də beynəlxalq standart məhdudiyyət qoymayıb, deyə o qeyd edib. Xəzər dənizində zəlzələ qeydə alınıb. Bu barədə Respublika Seysmoloji Xidmət Mərkəzi məlumat yayıb. Bildirilib ki, yerli vaxtla saat 04:32-də qeydə alınan zəlzələnin maqnitudası 4,8 olub. Zəlzələnin ocağı 70 kilometr dərinlikdə yerləşib. Prezident İlham Əliyevin aztəminatlı ailələrə birdəfəlik maddi yardım verilməsi haqqında imzaladığı sərəncam bir daha təsdiq edir ki, dövlətin sosial siyasətində əsas prioritet vətəndaşların rifahının yüksəldilməsi və sosial təminat mexanizmlərinin daha da gücləndirilməsidir. Teleqraf xəbər verir ki, Milli Məclisin deputatı Vüqar Bayramov sərəncamın icrası ilə bağlı sualları cavablandırıb. Kimlərə yardımlar ödəniləcək? Sərəncam hazırda aktiv ünvanlı sosial yardım alan ailələrə şamil olunacaq. Yəni, hazırda sözü gedən proqramın iştirakçısı olanlar həmin yardımı almaq imkanına malik olacaqlar. Bu isə o deməkdir ki, yardımlar 76 min ailəyə şamil olunacaq. Yardımlar necə ödəniləcək? Yardımların alınması üçün hər hansı yeni karta ehtiyac yoxdur. Ünvanlı sosial yardım alan ailələrin mövcud kartlarına pulun ödənilməsi həyata keçiriləcək. Yardımların alınması üçün hara müraciət etməli? Yardımların təyinatı və ödənilməsi proaktivdir. Bu o deməkdir ki, mövcud elektron baza əsasında yardımların kartlara ödənilməsi reallaşacaq. Digər sosial proqramlarda iştirak edənlər bu yardımı ala bilərlərmi? 200 manatlıq birdəfəlik maddi yardım yalnız ünvanlı dövlət sosial yardımı alan ailələrə şamil olunur. Ünvanlı sosial yardıma müraciət edən, amma hələlik yardım təyin olunmayan ailələrə 200 manat ödəniləcəkmi? 200 manatlıq birdəfəlik maddi yardım ünvanlı dövlət sosial yardımı artıq təyin olunmuş ailələrə şamil olunur.